Olanda. Orada bu pullar göstər bir tərəfə. Aşağı əydim çəkildə qaldı bir tərəfə. Bu yolda hamısı hər şey mənim üçün. 81. ildə mütəmadi olaraq Gəncədə xalq var. Bizim Gəncədə Dərbəndli müəllimimiz, Gəncə Dövlət Dram Teatrının aktyoru var idi. Allah ona Respublikanın əməkdar artisti Qurban Ağa. O bizə həmişə deyir ki, insan üstü nasıl çalışıyor? Aktörlükdə beklənmir. Ay müsəlmanlar, mən sizi başa düşəmirəm. Əsas bu nə hərəkətdir? İbrahimə dolaşsız ay də, ağına dolaşsız İbrahimin. Əsas dolub dolaşamısınız? Ay dindarlar, ay dindoşlar. Ağalar, siz niyə dinsizlərə ayaqlarına dolaşsız? Bu nə hörmətsizlikdir? Mən başa düşə bilmirəm, alım dəyifdir bir-birinə. Bu elm düşməni Rəhmət Qabil müəllim elə belə demirdi, deyir, dindar iki cür olur. Mən indi burada heç kimə hörmətsizlik zad eləmirəm, heç kimə də aid zad eləmirəm. Deyir, ağa, deyir, biri var dindar, biri var dindoş. İndi siz hansı sinifə aidsiniz ki? Mən ümumi deyirəm, burada yəni ümumi söhbət eləmirəm. İndi siz dindardınız, yoxsa dindoşdunuz? Belə şey olmaz, bəstirin. Daha dinsizləri, ateistləri, deostları, məostları inələməyin. Allahınız olsun. Özünüz deyirsiniz, axirət, cənnət belə, cəhənnəm belə. Siz belə getsə, ən çox siz sorğu-suala tutulacaqsınız. Çünki siz dinsizləri bu boyda ədalətsizlik eləyirsiniz. Bunu Allah götürməz, Allah götürməz. İboş Ataşbəyə də dəysiz. Bu nə hərəkətdir? Abraham Satan. Deyirsiniz ki, Yahudi agentidir. Ay, Yahudi agentidirsə, sizin o əmmaməli mollalarınızdan ötəri gözüşmürdü ki, gedirdi Amerikada pulpər içərisində yaşayardı sənə.